Salam, zəhmət olmasa sözü təqdim edin. Salam, adım Ceyhundur, 32 yaşım var. Narkotik istifadəsi asıl olunan ayrıca olmuram. Ümumi ağır narkotiklərə daxil olmaqla 10 ildən artıq narkotik istifadə etmişəm. Hal-hazırda 5 aydan artıqdır ki, mərkəzdəyəm və müalicə alıram. İndi müalicənin hansı mərhələsindəsiniz? Mən müalicənin hal-hazırda yəni birinci kurs rehabilitasiya kursunu bitirirəm, axırıncı ayındayım. Nə vaxtdan narkotik maddə qəbul etməyə başladınız? Narkotik maddə belə intensiv qəbul eləməyə, yəni yüngül narkotikdən haqqısa 20 yaşından, 21 yaşından. İlk maddə qəbul, narkotik maddə qəbulunuz 20 yaşınızda olub? 20-21 yaşlarında. Bəs narkotik maddəni ilk qəbul etdiyiniz şəraiti xatırlayırsınız mı? Necə baş verib? İlk, belə deyim, yəni ilk dəfə mən o 21 yaşımdan da qabaq olub açıq desəm, yəni ki, sərxoş vəziyyətdə son zəngimdə qəbul edəmişəm. Yəni, sinif yoldaşlar, qızlar olanlar. Bəs narkotik necə əldə edirdiniz? Narkotik əldə edirdim. Belə yəni, dərman istifadə edəndə apteklərdə açıq satıb bir müddət, belə bir müddət var idi. Belə açırdıq. Belə də ki, bodyqalardan və yaxud da yəni ki, belə dillərlərdən də satan insanlarla əlaqə qururdum. Onlayn əlaqələr olurdu belə, birbaşa tanıdığım insanlar da olurdu. İlk qəbul etdiyiniz narkotik maddə nə olub? İlk qəbul etdiyim narkotik maddə marihuana olub. Sonra belə stimulatorlar, dərmanlar, tezləşdirici narkotiklər və metamfetamin, gerayin, ona kimi gəlib çıxmışam, hətta morfiya kimi istifadə eləmişəm. Axırıncı dönəmdə istifadə etdiyiniz morfiya olub? Axırıncı dönəmdə yox, metamfetamin, gerayin, yəni çox belə yüksək dozada istifadə edirdim. O da olub haradasa keçən ilin dekabr ayına qədər. Bəs necə oldu bu qərara gəldiniz ki, müalicə olunmaq istəyirsiniz? Ümumiyyə mən özüm çox üsullara əl atmışam müalicə olunmaq üçün. Bəli, özüm neçə dəfələrlə detoks olmuşam. Müxtəlif təcrübəli narkologlarla, yəni ki, ev şəraitində, çox hamısı demək olar ev şəraitində olub. Özüm bildiyim üsullara əl atmışam, yaşadığım yerdən uzaqlaşmışam. Bir aylıq və yaxud da bir neçə müddətdir. Haradasa özümü evə bağlamışam, ümumi hər şeydən imtina eləmişəm, telefon istifadəsindən də belə. Yəni, bacardığım, bildiyim, kömək ola biləcək düşündüyüm hər bir şey, yəni ki, vasitəyə əl atmışam. Amma sonu, yəni müəyyən vaxtlar olub. Vaxt olub, yəni 2 ay istifadəni dayandırmışam, 1 ay, bir vaxt olub 9 ay. Yəni sonu gəlib çıxıb yenə istifadəyə. Yenə də amma istifadə eləmişsiniz o mərhələdə? Yenə, bəli, gəlib sonunda yenə mən qırılmışam, yəni yenə istifadəyə başlamışam. Bəli, istəyim narkotika atmaq həmişə olub. Amma mənim bu xəstəliyin qarşısında bir elmin, bir biliyim olmayıb. Hal-hazırda rehabilitasiya mərkəzində doğrudan da mən bura ilk gəldiyim gündən, yəni düzdür, mən burada olan bir heç bir prosesi açığı desəm anlamırdım. Yəni ilk mənim burada qalmağı, qərar verməyəm buradakı insanların böyük bir əziyyəti olub mənim. Bəs sizi bura gətirib çıxaran nə oldu? Necə oldu ki, qərar verdiniz ki, mən bura gələcəm, bu rehabilitasiya mərkəzində? Mən artıq dibi gördüm. Dibi gördüm. Dib nə idi? Dib o idi ki, mənə artıq evdə, yəni mənə böyüdən insan 70 yaşında bir axsaqqalı qayıtdı, dedi ki, yəni ağlayaraq qayıtdı, dedi ki, yəni artıq Ceyhun belə olmaz. Yəni mən səni böyütmüşəm Allah rızasına, bundan sonra Allah rızasına ailəvi də, mən evliyəm, 2 uşağım var, ailəvi də saxlayacam Allah rızasına. Amma belə olmaz, mən bu evdə artıq sənin əlindən qorxu-qorxu gəzməkdən bezmişəm. Yəni sən çıx gəl evdən. Siz bundan sonra qərara gəldiniz ki, rehabilitasiya mərkəzində gətirirsiniz? Bundan sonra mən, bəli, bir daha evə, belə deyim, heç vaxt atmayıblar, sağ olsun, bu dəfə də atmadılar. Yenə evə müraciət elədim ki, belə bir şey var, mən nə desəz onu da eləyəcəm və rehabilitasiya mərkəzi. Mən düşünürəm ki, kömək ola bilər. Və belə, bura bu rehabilitasiya mərkəzinə gəldim. Ceyhun, bəs bodyqalara təmaslar necə qurulurdu? Necə əlaqə yararınız olardı? Açığı desəm, təzə-təzə belə bir, yəni ki, o narkoman statusunu üzərimə götürməkdə biraz
Mən özümü narkoman saymırdım. Yəni insan özünə sığışdıra bilmir. Bəli, sığışdırmırdım. Biz necə eyni şeyi istifadə edirdik, amma mən özümə başqa cür baxırdım. Deyirdim mən onlardan deyiləm. Mən istədiyim kimi, yəni ki bunu idarə edirəm, kontrol edirəm və bariqalarla birbaşa təmasa girmək də özümə elə bir ki əskiliyi bilirdim. Həmişə müəyyən bir başqa bir insan vasitəsilə başqa insan göndərdim. İki qat xərcim çıxsa da belə özüm birbaşa getmirdim. Hansı insanlar olurdu bu insanlar? Yəni məsələn, iki nəfəri istifadə edirik. Bunun hər hansı bir bariqa ilə yəni ki münasibəti var, ona gediş-gəlişi var. O şəxs dostunuz idi yoxsa? Dostum deyəndə ki ən çox da yəni ki ortaq marağımız var idi deyənə münasibətimiz yaxınlaşmışdı belə. Yəni ortada sırf maraq narkotik idi. Yəni bir gün o narkotik istifadə olmasa mən həmin insanla bir ümumi bir marağım yoxdur. Yəni nə görüşmək, nə də bir şey. Sırf əlaqə narkotikə görə idi. Amma hər halda sizi bu bəlaya düçar olmaqda kimin ən çox rolu oldu? Ən çox rolu mən belə düşünürəm ki, mənim məncə özümün mən belə fikirləşirəm. Düzdür. Belə bir istisna şey də var ki, bəli, mən yanımda böyüməsəm də yaşamasam da mənim atam da istifadəçi olub. Yəni, düzdür, mən onu uşaqlıqdan görməmişəm, onun yanında yaşamamışam. Amma mən burada onu bildim ki, onun bir genetikadan, yəni ki, bir düşüncə keçə bilər genetikadan, amma bir istifadə genetikadan keçmir. Mən belə düşünürəm ki, mən açıq, yeniliyə açıq bir insan olmuşam uşaqlıqdan. Hər şeydə, həyəcan, adrenalin. Ola bilər, hər şeyə maraqlanan bir uşaq olmuşuz. Maraqlı, bəli, onun məncə çox bir rolu olub. Həmçinin də biraz da anam və yaxud da mənə böyüdən dayım mənə çox şeyləri, yəni ki, qadağı qoymurdular, belə deyim. İkinci həyat şansınız olsaydı, bir daha bu narkotik qəbul edərdinizmi? Mən belə deyim də, düzdür. Bu narkotik istifadə etmək və hal-hazırda, yəni ki, çox da olmasa biraz yol yürümüşəm mərkəzdə, nələrisə öyrənmişəm və mən görürəm ki, mənim artıq böyük bir həyatı təcrübəm var. Yəni, bir sözdən bu dünyanın anlayışında, mən cəhənnəmi görüb qayıdan insana, bu təcrübəm olduğuna görə, yəni ki, illərimi itirdiyimə görə heyfsizlənsəm də, onun belə bir təcrübə olduğuna görə, yəni doğrudan da çox sevinirəm ki, mən belə bir yəni, yolu keçdim və mən artıq doğrudan da özümü haradasa bir müdrik və artıq güclü insan hesab edirəm. Amma yenə də həmin çəkdiyim cəhənnəmi, həmin ümitsizliyi, həmin tərk olunmanı, həmin necə deyim... Yalnızlığı. Yalnızlığı, yəni ki, doğrudan da həmin hissləri yəni, heç bir insana yəni ki, nə arzulayardım, nə də ki, yəni ki, tövsiyə eləyərdim, nə də ümumiyyətlə ona yaxın duracaq bir üsullar, bir düşüncələri beynindən keçirməyi heç kimə tövsiyə eləməzdim. Gənclərə sözünüz nə olardı? Gənclərə sözüm olardı ki... Və sizin bu təcrübəniz onlara necə yarar verə bilər ki, onlar bu girdaba düşməsinlər? Belə tövsiyə eləmək istəyərdim, hətta məsləhət verərdim ki, mən və mənim, yəni ki, civarımda bu yolu yürüyən insanlar, bu yolda yəni ki, bacara bilən insanlara baxsınlar ümumiyyətlə və bizim danışdıqlarımız, bizim keçdiklərimizi gözlərinin qabağını gətirsinlər, sadəcə yəni, müdriklik eləsinlər. Biz keçmişik, onlar girməsinlər bu batalığa. Təşəkkür edirəm. Sağ olun.